Salam, Bakı Modern Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, bildiyiniz kimi, ibtidai cəmiyyətdən sivilizasiyaya keçid eramızdan əvvəl 4-cü minillikdə qədim şərqdə baş tutmuşdu. O zaman qədim şərq harada? Antik müəlliflər qədim şərq dedikdə özlərindən şərqdə yerləşən bütün ölkələri şərq dünyası adlandırırdılar. Afrikanın şimal hissəsini, o cümlədən Ön Asiyanı özlərinə daha yaxın məsafə hesab etdikləri üçün isə buranı yaxın şərq adlandırırlar. Yaxın şərq coğrafi mövqeyinə görə subtropik iqlimə, isti quru yay və mülayim qışa malikdir. Ümumiyyətlə, bütün qədim şərq regionun reliefi məhsullar vadiləri olan düzən çaylarla əhatə olunmuşdur. Nil, Dəclə, Fərat, Hind, Xuanxi kimi çaylar bu torpaqlarda yaşayan xalqların həyatında mühüm yer tuturdu. Bu çayların hövzələrində suvarma sisteminin tətbiq edilməsi nəticəsində kənd təsərrüfatı yüksək səviyyədə inkişaf etmişdi. Məhz bu səbəbdən tarixçilər qədim şərqdə meydana gəlmiş cəmiyyəti böyük çaylar sivilizasiyaları adlandırmışdılar. Qədim şərqdə yerləşən və dünyanın ən qədim əkinçilik mərkəzlərindən biri hesab edilən Misir, Afrikanın şimal şərqində yerləşir. Burada dünyanın ən uzun çayı Nil çayı axır. Nil çayı Aralıq dənizinə tökülür. Nil çayı Misirin coğrafi mövqeyinə böyük təsiri vardı. Nil çayı ticarət üçün çox əlverişli idi. Misir bir çox ölkələrlə quru və su yolları vasitəsilə əlaqə saxlayırdı. Dağlıq ərazidən müxtəlif növ tikinti daşları və zümrüd, firuzə kimi qiymətli daşlar əldə edilirdi. Misirin ticarət karvanları uzaq Ön Asiya ölkələrinə qədər gedirdi. Gəmisiliyin inkişafı ticarətin daha da genişlənməsinə səbəb olmuşdu. Günəşli günlərin sayına görə dünyada ilk yerlərdən birini tutan bu ölkədə suvarılan torpaqlar ildə 3 dəfə məhsul verirdi. Nil çayı ildə 1 dəfə daşaraq öz məzrasından çıxırdı. Çay sularının gətirdiyi mineral maddələrlə zəngin olan Lil vadidə çöküntü təbəqəsi yaradırdı. Nilin gətirdiyi lilli qara torpaq asanlıqla şumlanırdı. Beləliklə, Nil vadisindəki torpaqlar əkinçilik üçün çox münbit və məhsuldar olurdu. Ona görə də qədim Misirlilər öz ölkələrini qara torpaq adlandırırdılar. Vadidə əhalinin məskunlaşdığı məntiqələri və əkilən torpaq sahələri daşqından qorumaq məqsədi ilə Nil sahili boyunca damba deyilən bəndlər tikilirdi. Bəndlər təpə formasında olur və doğranmış qamış qatılan gildən qurulurdu. Görünür bu səbəbdən Yunan tarixçi Herodot Misir Nilin hədiyyəsidir deyə yazırdı. Misirdə suyunu suvarma da inkişaf etmişdi. Hündürdə yerləşən tarlalara, bağlara suvarmaq üçün şaduftan istifadə olunurdu. Nil vadisində müxtəlif bitkilər bitirdi. Bunlardan ən əhəmiyyətlisi papirus idi. Qədim Misirlilər papirus qamışından kiçik lövhələr kəsir və bu lövhələrin üzərində yazı yazırdılar. Nil çayı sahillərini məskən salmış əkinçilər və maldarlar öz aralarında kiçik təşkilatlar yaradardılar. Belə təşkilatlar Yunancadan tərcümədə vilayət mənasını verən nom adlanırdı. İlk vaxtlar nomların sayı çox idi. Nomların mərkəzi müdafiə divarları ilə əhatə olunurdu. Hökumdara, əyanlara məxsus saraylar, baş tanrının məbədi burada yerləşirdi. Hər bir nomun öz hökumdarı, özünə məxsus dini və tanrıları vardı. Nomlar arasında dərin rəqabət gedirdi. Hər nomun hökumdarı istəyirdi ki, zəif nomları özünə tabi etsin. Nomlar birləşdikcə onların sayı da azalırdı. Eramızın əvvəl 4-cü minilliyin ikinci yarısında qədim Misir ərazisində iki padşahlıq qaldı. Yuxarı Misir padşahlığı, aşağı Misir padşahlığı. Onların da arasında mübarizə getdi və nəhayət yuxarı Misir padşahlığı iqtisadi cəhətdən daha güclü olduğu üçün qalib gəldi. Vahid Misir dövləti belə yarandı. Vahid dövlətin paytaxtı Memfis şəhəri idi. Lakin eramızdan əvvəl 2-ci minillikdə dövlətin paytaxtı Fiv şəhərinə köçürülmüşdü. Qədim Misir dövlətini Firon adlanan hökmdar idarə edirdi. Ölkədə aparılan hər bir mühüm hərbi, dini və inşaat tədbirləri Fironun adı ilə bağlı idi. Fironun ən yaxın köməkçisi, ali məmur
Tsati hesab olunurdu. Adətən Firon bu vəzifəyə öz övladlarını təyin edirdi. Tsati ölkənin təsərrüfat həyatını və məhkəmə orqanlarını idarə edirdi. Fironun dəftərxanası və dövlət xəzinəsi Tsatinin əlində cəmlənmişdi. Qədim Misir dövləti həmsinin güclü orduya da malik idi. Onun piyada ordusunun əskərləri ox, yay və qısa xəncərlə silahlanırdı. Qədim Misir dövlətində kahinlər böyük nüfuza malik idilər. Onlar Fironun yer üzünün tanrısı Günəş oğlu adlandırırdılar. Fironu müqəddəsləşdirib ona sitayiş edirdilər. Fironları dəfn etmək üçün iri daşlardan qurulmuş nəhəng məqbərələr, piramidalar tikilirdi. Misirdə əhali müxtəlif təbəqələrə bölünürdü. Birinci təbəqəni varlı əyanlar, kahinlər, varlı icma üzvləri təşkil edirdi. İkinci təbəqəyə əkinçi icmaların azad üzvləri daxil idi. Üçüncü təbəqə isə əsasən qullardan ibarət idi. Qədim Misirdə müharibə zamanı ələ keçirilən əsirlər kölə, qul halına salınırdı. Maraqlıdır ki, ilk vaxtlar belə kölələri Misirlilər öldürərdi və onları ölülər adlandırırdı. Lakin zamanla Nil çayı hövzəsində əmək məhsullarının inkişaf etməsi əlavə işçilərə ehtiyac yaratdı. Bu səbəbdən Misirlilər artıq belə əsirləri öldürmürdülər, onları qul kimi burada işlədirdilər və onları canlı ölülər adlandırırdılar. Qul əməyindən dövlət və məbəd təsərrüfatında zadəganların malikanələrində istifadə edilirdi. Qulun sahibi onu döyə, sata, hətta öldürə də bilərdi. Sənətkarlar və kəndlilər azad insanlar idi. Qədim Misirdə əkinçilər və maldarları kiçiklər adlandırırdılar. Eramızdan əvvəl 3-2 minilliklərdə dünyanın ən güclü dövləti Misir padşahlığı hesab olunurdu. Eramızdan əvvəl 2-ci minillikdə hakimiyyətə 1-ci Tutmos çıxdıqdan sonra Misir işğalçılıq müharibələrini genişləndirməyə başladı. 1-ci Tutmos Aralıq dənizinin şərq sahillərindəki dövlətlərə yürüşlər etmiş, Fərat çayına kimi gəlib çatmışdı. Daha sonra Misiri onun nəvəsi 3-cü Tutmos idarə etməyə başladı. Onun hakimiyyəti dövründə Ön Asiya ölkələrini Firona tabi olan canişinlər idarə edirdilər. Bu ölkələr Misiri müxtəlif sərvətlərlə təmin edirdi. Nubiyadan Misirə qızıl, Suriya Fələstindən mis, Efiopiya və Finikiyadan tikinti üçün ağac gətirilirdi. Bununla kifayətlənməyən Firon 2-ci Ramzes Misirin yeni geniş miqyaslı işğalçı yürüşlərinə başladı. Eramızın əvvəl 13-cü əsrdə Misir Fironu 2-ci Ramzes Het tayfalarını məğlubiyyətə uğrada bildi. Bunun nəticəsində Finikiya, Fələstin və Suriyanın cənubu yenidən Misirin hakimiyyəti altında qaldı. İkinci Ramzes ölkədə quruculuq işləri aparmaqla da tarixdə məşhur idi. O Misirdə, Nubiyada böyük sərdabələr, saraylar və məbədlər tikdirmişdi. Nubiyada qaya içərisində oyulmuş məbədin önündə ikinci Ramzesin 24 metrlik heykəli qoyulmuşdu. Lakin 2-ci Ramzesin vəfatından sonra Ön Asiyada Misirin mövqeyi zəiflədi. Beləliklə, əziz izləyicilər, bugün sizinlə qədim Misirə səyahət etdik. Əlavə olaraq, mənbələrdən istifadə etməklə mövzunu daha yaxşı mənimsəyin. Bugünlük bu qədər. Hələlik.